Hadi bastırdım. Kozlar bugün tökülüyor. Aa. Bugünkü Mart oldu. Öyle. Bugünkü Mart oldu. Hadi. Bak. Bak. Oh. Güzel. Bak. Bunlara bak. Bunlara. Qoz məhsuludur, qoz. Axay. Bu qoz əsasən hansı ayda yetişir? Əsasən oktyabr ayında, axırına qədər. Necə? Oktyabrın əvvəlindən axırına qədər. Bəh, qoza baxın, qoz. Ya görsən, bax hala. Qoz. Bu qozu qarsağından çıxarmağın hansı fərqləri var? Yəni yaşıl olarkən ya qarı olarkən nə fərqi var? Qarı olarkən vaxtından keçir, özü açılır. Əgər özün açmaq istəyirsənsə, əvvəldən yığıb, toparlayıla yığırla bir yerə qarsağı. O özü açılır yerdə. Sonra açırsan, əgər belə olsa, belə yağış havada yığırsan, təmiz halda. Və istifadə edirsən. Kiçik gözlerde var. Fikir ver. Bir tane çıkar obüsüne çıkar gülü. Obüsü niye çıkarttın şeyinden kabuğundan? Allah çıkarttım. Farklıyı çözdü. Hadi. Yara çıkacağım, bulaşacağım. Hop, kurkasını aldım.